müharibədə dönüş nöqtəsi artıq başlayıb. Yeni Xəbər Ukrinform istinadən xəbər verir ki, bunu Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin rəisi General-Mayor Kirill Budanov deyib. Ruslar anlamağa başlayıblar ki, onların ordusu o qədər də güclü deyil. Onlar hava hücumundan müdafiə sistemlerinin o qədər də yaxşı olmadıqlarını və ordularının müvəqqəti işğal olmuş Ukrayna torpaqlarını qorumağa qadir olmadıqlarını anladılar, o bildirir. Azərbaycanın işğaldan azad olunmuş ərazisində inşa edilən Zəngilan Beynəlxalq Hava Limanında uçuşların radiotexniki təminatı vasitələrinin uçuş yoxlamalarına başlanıb. Azərbaycan Hava Yollarının mətbuat xidmətindən redaktor Aza bildirilib ki, uçuş yoxlaması AT-42-500 biznes sinif təyyarəsinin göyərtəsində quraşdırılmış tam avtomatlaşdırılmış aerodata AT-112 kompleksindən istifadə edilməklə həyata keçirilir. Qeyd edək ki, AFİS hava limanlarında inmə vasitələrinin və yerüstü radionavigasiya sistemlərinin yoxlanılması üçün tətbiq olunan tam avtomatik müasir uçuş nəzarəti sistemidir.